Mexaniki elektron qaz sayğaclarında güzəşli limit həddinə dair hesabat hər il yanvar ayının ilk 10 günlüyündə aparılır. Belə ki, bu qaz sayğaclarında göstəricilərin fiziki olaraq oxunuşu yanvar ayının ilk 4 günü bayram gününə düşdüyündən həmin ayın 10-una dək davam edə bilər. Yeni Avaz.com xəbər verir ki, bu barədə Azərqaz İstehsalat Birliyi məlumat yayıb. Bildirilib ki, göstəricilərin oxunduğu gün abonent üçün hesabat dövrüdür və həmin gündən etibarən o yeni il üzrə güzəşli limit həddindən istifadəyə başlayır. Yekunda illik oxunuş 365 günü tam əhatə edəcək. Əgər abonent istifadə etdiyi mexaniki elektron qaz sayğacının göstəricisinin daha tez qeydə alınmasını istəyərsə, o halda dekabrın 31-dən yanvarın 1-nə keçən gecədən etibarən sayğacın göstəricisinin aydın görünən foto şəklini çəkərək 3.104.104 sayılı WhatsApp nömrəsinə göndərə bilər. Bir şərtlə ki, mobil telefonla çəkilən foto şəklin üzərində çəkilmə tarixi əksini tapsın. Bu fotolar hesabat məlumatları bazaya yüklənərkən həmin tarixlə qeydə alınacaq. Əvvəlcədən ödənişli sayğaclarda isə dekabr ayının 31-i gecə saat 00-dan etibarən yeni il üzrə güzəşli limit həddindən istifadəyə başlanılır.